Xəzər həftəsi çərçivəsində Xəzər dənizinin ekoloji vəziyyətinə bir də bir ekoloqun gözündən, onun fikrindən, mövqeyindən baxmaq istəyirik. Hazırda bizimlə canlı bağlantıda Rafiq Verdiyev olmalıdır. Ekoloq Rafiq müəllim bizi... Bəli. Biz sizi görürük. Ümidvaram ki, həm də eşidəcək. Siz bizi görürsünüzmü, Rafiq müəllim? Bəli, bəli, görürəm. Hər vaxtınız xeyir, sabahınız xeyir. Sabahınız xeyir olsun, əziz tamaşaçılarımız. Nəzərinizə çatdıraq ki, efrimizdə canlı bağlantımızda qunağımız Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdür müavini Rafiq Verdiyevdir. Rafiq müəllim, şadıq sizi görməyə. Başlayaq söhbətimizə. Mən istəyərdim ki, biz əvvəla o ilə başlayaq ki, ümumiyyətlə, Xəzər dənizinin ekoloji durumunu son illərdə necə qiymətləndirirsiniz, necə dəyişib? Burada iki baxımdan yanaşmaq olar. Ümumiyyətlə, biz götürsək, əvvəllər biz hələ qeyd edirdik ki, Xəzər dənizi çirkləndirilir həm sahildən müxtəlif tullantılar vasitəsilə, eyni zamanda Xəzərə əsas çirkləndirilən çaylar gətirirdi. Və son illərdə görülən tədbirlər nəticəsində qanunvericiliyinin tətbiqinin, nəzarətin gücləndirilməsi xüsusilər içərisində çaylar vasitəsilə və bilavasitə Xəzərə tullantıların daxil olması xeyli azalmışdır. Ancaq bu o demək deyil ki, Xəzər dənizinin problemi həll olmaqdadır. Xəzərin əsas müasir problemi səviyyə problemidir. Onun səviyyəsinin düşməsi, bu da əsasən iqlim dəyişmələrinin təsiri nəticəsində baş verir və səviyyənin 2 metrə də düşməsi ciddi fəsadlarla üzləşib. Bu, həm deməli, infrastrukturla bağlı, dəniz sahilində yerləşən müxtəlif infrastruktur, yaşayış sahələri digər ərazilərə təsir və eyni zamanda ekoloji, bioloji müxtəlifliyə, siz də qeyd elədiniz, həm balıqlar, digər canlılar, flora, faunaya təsir, xüsusilə də çayların deltasında yaranan problemlər. Əlbəttə ki, bu səviyyənin yaratdığı problemdir. Burada biz iqlim dəyişmələrinin rolunu xüsusi qeyd eləmək istərdik. Çünki temperaturun artması, yağıntıların azalması, çay sularının, daxil olan çay sularının azalması bu problemin yaranmasında xüsusi əhəmiyyət kəsb edir və əlbəttə ki, Xəzər dənizi bugün müxtəlif beynəlxalq görüşlərin, tədbirlərin, qurumların gündəliyindədir. Bunu Azərbaycan Xəzərin bugün qorunması sahəsində çox maraqlı olduğu üçün həm Xəzəryanı ölkələrlə, həm də beynəlxalq qurumlarla Xəzər probleminin həlli ilə bağlı məsələləri qaldırır. Biz görüşlər keçirdik, konferanslar keçirdik, ekspertlərin görüşlərinin nəticəsində biz deyirik ki, bu problemin gələcəkdə daha da kəskinləşməməsi üçün artıq bu gündən adaptasiya tədbirləri, uyğunlaşma tədbirləri deyilir. Bu tədbirləri birgə regionun bütün ölkələri beynəlxalq qurumlarla birgə həyata keçirməklə, həm burada elmi tədqiqatlar, proqnozlar, ssenarilər işləməklə gələcəkdə hansı dəyişikliklər ola bilər və bu hansı nəticələrə gətirə bilər. Bu sahədə biz işlər aparırıq. Əlbəttə ki, biz gələcəkdə iqlim dəyişmələri bu tempdə davam edərsə, əlbəttə, bu Xəzər səviyyəsinin daha da aşağı düşməsinə gətirə bilər ki, bu da müəyyən çətinliklərlə üzləşdirə bilər. Rafiq müəllim, nədir proqnozlar? Yəni, bütün bu dediklərinizi nəzərə alaraq, yaxın bir təxminən 10-15 illə bağlı, Xəzərlə bağlı ekoloji proqnozlar nə deməyə əsas verir? Proqnozlar, biz ümumiyyətlə proqnoz deyəndə uzunmüddətli proqnoz dənizin səviyyəsi və yaxud da çayların sululuğu ilə bağlı uzunmüddətli proqnozlar adətən belə proqnoz vermək çətin olur. Ancaq Xəzərdə, ümumiyyətlə Xəzərin səviyyəsi mən qeyd edərdim ki, tutaq ki, dünya okeanının səviyyəsi ilə müqayisədə mənfi 25 metr aşağı olmuşdur çox sulu illərdə, bu Xəzərin səviyyəsi yüksək olanda və hal-hazırda artıq mənfi 29 metr Baltik sisteminə yaxındır. Yəni ki, bu 5 metr hüdudunda Xəzərin səviyyəsi tərəddüd edir. Burada əlbəttə ki, təbii proseslərin də rolunu qeyd eləmək olar ki, səviyyə təbii proseslə bağlı düşür, qalxır. Ancaq gələcəkdə biz deyə bilərik ki, bu təbii proses fonunda iqlim dəyişmələrinin və xüsusilə də sudan istifadənin təsiri
özünü göstərərsə, səviyyənin düşməsi ehtimalı daha böyükdür. Yəni bu 10 ildə, 20 il, 30 il, hətta əsrin sonuna qədər deyirlər ki, iqlim dəyişmələri bu tempdə davam eləyərsə, temperatur 2-3-4 dərəcə aşağı yüksələrsə, yağıntılar azalarsa, Xəzərin səviyyəsi hətta 10 metr və daha çox aşağı düşə bilər. Yaxın 10 ilə 15 ilədə yəqin ki, bu deməli, səviyyənin düşmə tendensiyasının davam eləməsi gözlənilir. Əgər hər hansı bir təbii proseslərlə bağlı Xəzərin deməli, təbiət tərəddüdünün müəyyən dövrdə qalxması istisna olmaq şərtilə. Rafiq müəllim, hələ ki bizim əməkdaşlarımızın dəyişikliyi olmayıb, yəni ki iqlim dəyişikliyini anladıq, hələ ki əhval dəyişikliyi olmayıb, biz qısa araya keçməliyik. Təşəkkür edirik sizə canlı bağlantınıza görə. Çox sağ olun, təşəkkür edirik. Əziz dostlar, nəzərinizdə çatdıraq ki, bizimlə Skype bağlantısında qonağımız Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdir müavini Rafiq Verdiyev idi.